SOCAR Şərq Avropaya Rus neftin yanacağının tədarükünə başlayır. Bu barədə SOCAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkil İdarəsinin rəis müavini İbrahim Əhmədov deyib. SOCAR beynəlxalq neft-qaz ticarətində öz mövqelərini gücləndirmək niyyətindədir. Bu istiqamətdə Rus neft şirkətinin istehsal etdiyi neft məhsullarının Ukrayna, Polşa, Baltikyanı ölkələr və digər Şərqi Avropa ölkələrinə tədarük etmək hüququnu təmin edən bir saziş imzalanıb. Bu aparılacaq, bu istiqamətdə aparılacaq əməliyyatların həcmi və müddəti hazırda razılaşdırılmaqdadır. Qeyd edək ki, bu ilin birinci rübündə Azərbaycan təxminən 7,3 milyon ton neft ixrac edib. Neftin ixraca nəqli 2020-ci ilin müvafiq dövrünə nisbətən təxminən 320 min ton, yəni 4% azdır.